Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər, əziz şagirdlər. Deməli, bugün sizinlə bugün olan imtihanın, yəni məzunlar üçün olan, əvvəlkinlərin məzunları üçün olan buraxılış imtihanının riyaziyyat suallarının izahına baxacaq. İzaha keçməmişdən qabaq onu bildirmək istəyərdim ki, zəhmət olmasa kanala abunə olardınız, videoları bəyənib paylaşmağı unutmayın ki, daha çox şagird faydalansın. Başlayaq birinci sualdan. Birinci sualda bizə nə deyir? Birinci sualda deyir ki, kompleks ədədin modulunu tapın. Dəfələrlə işlədiyimiz sualdır. Modulunu tapanda kök altında 0.8-in kvadratı, üstə gəlir 0.6-in kvadratı. Dəfələrlə sınağıma da salmışım. Kök altında 0.64, üstə gəlirsin 0.36. Bu da bərabərdir kök altında, deməli 1, bu da bərabərdir 1-ə. Deməli, kompleks ədədin modulu nə olur? 1. Sonra ikinci sual loqarifma sualı. Loqarifma sualı normal sualdır. Yəni yaza biləcəyiniz sualdır. Deməli 2 4 vurulsun loqarifma 5 əsas deməli 10 əsasdan 5, 10 əsasdan 16. Gəlin belə eləyək də. 4 qalsın, vurulsun LC 5, üstə gəlinsin LC 16-nı yazıram 2 üstü 4 şəklində. Bərabərdir. Birinci olduğu kimi qalır. 4 düşür qabığa. 4 vurulsun. LC 2 bərabərdir. Demək, birinci cavabı yazım. Sonra cavabları çıxardanda rahat olsun. Demək, 4-ü çıxardanda olacaq LC 5. Üstə gələk LC 2. Bu da bərabərdir. 4 vurulsun. LC cəm olanda vurulur 10. LC 11. 4 vurulsun 1. Bu da bərabərdir 4. Belə bir sual. Üçüncü sual. O, bu da çətin sual deyil. 3. Deməli, 8-i yazıram belə. 2 vur, 2 vur, 2 vur, 2. İndi görək siz niyəsin. Qalanların olduğu kimi yazım. Sinus 2, kosinus 2, kosinus 2, kosinus 4, 2, bərabərdir 1-ə. Düzdür mü? Tənliyinin 0 pi bölkə aralığında neçə kökü var? Gəl baxaq. Bu mənə verəcək düsturu. Nəyi? Deməli, 2 vur, 2 vur, 2. 2 sinus 2, kosinus 2 mənə verəcək sinus 2 x-i. Sinus 2 x vurulsun kosinus 2 x vurulsun kosinus 4 x bərabərdir 1. Yenə də 2 sinus 2 x kosinus 2 x mənə verəcək düsturu. 2 vurulsun 2. Sinus 2 x kosinus 2 x mənə verir deməli sinus 4 x-i. Sinus 4 2 vurulsun kosinus 4 2 bərabərdir 1. Yenə 2 sinus 4 2 kosinus 4 2 mənə verir 2 vurulsun sinus sinus. Deməli sinus 2 alfanı düşsün. Sinus 8 2 bərabərdir 1. Aha. Belə də yazmaq olardı bunu. Bunu biraz bir tərəfə sürüşdürək ki yerimiz geniş olsun. Aha, deməli, buradan sinus 8 x bərabərdir. Sinus 8 x bərabərdir. 1 bölünsün 2. 1 bölünsün 2. Aha. Sinus 8 x bərabərdir. 1 bölünsün 2. 2 də 1 də belə deyək. Və buradan sinus 2 də 1-i harda alır? 8 x bərabərdir. 8 x bərabərdir. Deməli, müsbət olduğuna görə mənfi 1 üstü k, 2-də 1-i alır 30-da, yəni pi bölünsün 6, üstə gəlinsin pi k-larda. Hər tərəfin 8-ə bölsəm, x bərabərdir, mənfi 1 üstü k, vurulsun pi bölünsün 48, üstə gəlinsin pi k böl 8. Pi k bölünsün 8. Burada kiçik bir diqqətsizliyə yol vermişik. Burada 2-nin 1-i artıq olub. Ona görə burada 2-də 1 yox. 2-nin 1-i artıq olub. Ona görə burada sinus x bərabərdir. 2 də burada gedir. 1-ə sinus 8 x bərabərdir 1. 8 x də bərabərdir. 1-i alır. Pi bölünsün 2. Pi bölünsün 2. Üstə gəlinsin. Deməli 2 pi k-larda. 2 pi k-larda. Buradan da x bərabərdir.
pi bölünsün 16, üstə gəlir pi k bölünsün 4. Mən bunu dərəciyini, bu radiyandır, mən bunu dərəciyinə yazacağım ki, həmin aralığa düşəni rahatlıqla görə bilim. X bərabərdir, deməli, 180 bölünsün 16. 180 böl 16, düşür 11 tam %25, üstə gəlinsin 45k. 45k. Aha. Ümumiyyətlə heç mənfi verməyəcəm. Çünki mənfi verəndə zaten mənfi eləyəcək. Ona görə müsbətini verəcəm. Gəlin baxaq. Deməli, k bərabərdir 1 olanda, k bərabərdir 1 olanda olur x bərabərdir 11 tam %25, üstə gələk 45. Üstə gələk 45. Bu da bərabərdir 56 tam %25. 56 tam %25. Bura düşür. Deməli bu düşür. Bir kökü bu. Sonra k bərabərdir 2 olanda metrisi hesablamağa ehtiyac var. Çünki bu 90 olur, bu da 90-ı aşır. Ona belə çıxır ki və k bərabər 0 olan halında yoxlayırıq normal olaraq. K bərabər 0 olanda x olur 11 tam %25. Bu da həmin aralığa düşdüyünə görə deməli tənliyinin 0 pi bölkü aralığına düşən 2 dənə kökü var. Yəni doğru cavabımız olacaq 2. Davam edək növbəti sualla. Növbəti sualımız nədir? Bunu biraz böyüdək. Növbəti sualımız demək 4-cü suala baxaq gəlin. 4-cü sual. Bizə deyir ki, 4-cü sual maraqlı sual oxşuyur. Bizə deyir ki, tənliyinin həlli n-in hansı qiymətində budur? Budur. Bu o deməkdir ki, yəni bu x-dir, bu da y-dir. Gətirək qoyaq yerinə. Başqa rahat yolu da bəlkə də var, amma necə ola bilər rahat yolu? Elə ən gözəli aparaq qoyaq yerinə. X-in yerinə qoyacağam. N üstə gələk 2-nin kvadratı plus 3N çıxılsın 4-ün kvadratı çıxılsın 4N vurulsun X. X nədir? N plus 2. N plus 2. Üstə gələk çıxılsın daha doğrusu 6N 6N vurulsun Y. 3N minus 4. 3N minus 4. Üstə gələk 13N'in kvadratı. 13N'in kvadratı bərabərdir 25. Gəlin baxaq ki, səhv yazmadıq. Demək, N plus 2'nin kvadratı, üstə gələk Y'in 3N minus 4'ün kvadratı. Çıxılsın 4N vurulsun N plus 2. Çıxılsın 6N vurulsun 3N minus 4. Üstə gələk 13N'in kvadratı bərabərdir 25. Gəlin indi buna çıx. Birincinin kvadratı, birincinin ikincinin hansının iki misli, ikincinin kvadratı. Plus, birincinin kvadratı. Birinci ilə ikincinin hasının 2 misli. 3 dəfə 2-nin 6, 6 dəfə 4-ün 24 n. Üstə gələk 16. Çıxılsın. Demək 4 n-in kvadratı. Çıxılsın. 8 n. Deməli. Çıxılsın 6 dəfə 3-ün 18 n-in kvadratı. Üstə gələk 6 dəfə 4-ün 24 n. Plus 13 n-in kvadratı bərabərdir 25. Deməli, x n kvadratı 4 n 4. 9 n kvadratı 24 n. Çıxılsın, üstə gələk 16. Çıx, demək, 4 n-in kvadratı çıx 8 n. 6 fır 3-ün 18 n-in kvadratı üstə gələk 24 n. Üstə gələk 13 n kvadratı plus 25. Deməli, 1, 9, 10. 10-dan 4-ün 6-sı. 6-sı. 6-dan 18-in çıxanda 6 çıx 18 mənfi 12 mənfi 12-nin üstünə 13-n kvadrat gəlir bir dənə n kvadrat eləyir n kvadratı sonra deməli 4-n 4 mənfi 20 mənfi 20 mənfi 28 mənfi 28-in üstünə 24 gələndə mənfi 4 çıx 4-n sonra baxaq, indi 4, 16, 4, 20, 20, üstə gələk 20, 25 ilə bu tərəf atan da çıxılsın 25, bərabərdir 0. Buradan n kvadratı çıxılsın 4-in, çıxılsın 5, bərabərdir 0, n1 bərabərdir, deməli, 5, n2 bərabərdir 1, Amma mənfi 1. Yəni, n1-i 1-in aldım 5, n2-i aldım mənfi 1.
Bunu hər ikisi ödəyir. İndi T tənliyinin həlli N-in hansı qiymətində olar? Bu hər ikisi ödədiyinə görə hər ikisi olacaq. İndi orada cavab necə verib? Yəni bəlkə də biri var cavabda. Və yaxud da natural həllini soruş. İndi baxır o şərtə. Demək cavabımız oldu. N1 bərabərdir 5. N2 bərabərdir mənfi 1. Aha. Baxaq 5-ə. Deyir ki, burada biraz deyəsən şərtdə də problem var. C nöqtəsindən çevrəyə AB və AD. AB olmaz. Bu CA olmalıdır. CA və CD toxunaqları çəkilmişdir. BD diametrdir. ACD 60-dır. BD 12-dir. Bura 12-dir. Aha, bizdən AB-nin uzunluğu olur. Bu ikisi olur. Mən bunu birləşdirsəm bura olur 90 dərəcə. Niyə görə? Çünki diametri çökənəmcək düzdür. Bura 60-sı dəfələrlə demişəm izahlarımda. Burada 120-dir. Bir nöqtədən toxunan çəkilirsə. 120-sə bu da daxilə çəkilmiş bucaqdır. Çökənliyi qövsin yarısı. Bura 60-dır. Burada 30-dur. 30 dərəcəlik bucaq qarşısında duran x katedi də hipotenuzun yarısıdır. Yəni x də bərabərdir 6. 6-cı sual sadələşdirin. Gəlin sadələşdirib. Birinci qalır. Birincini saxlayıram. Deməli, n bölünsün 2, vurulsun, x kvadratı gəlir aşağı, n də qalxır yuxarı. Burada biraz uyğunsuzluq yarandı. Mn bölünsün, x-in kubu bu formada olacaq çox güman ki. Mn bölünsün, x-in kubu. Sadəcə burada vurmadı bəlkə də. Vurmadı, x-səri ixtisar gedərdi, orada daha rahat alınardı. Belədir çox güman ki, yəni görünən tərəfindən belədir. Baxaq 7-yə. Diaqonalı kök altında 8 olan kvadratın tərəfini tapın. Bir dənə kvadratı çəkək. Diaqonalı kök altında 8. Yəni 2 kök 2. Burada A-dır, burada A-dır. Kvadratın tərəfini deyir. Bura əzbər şəkildə yaza bilərsən ki, A bərabərdir 2. Bəs yaxşı, necə bildim onu? Pifaqorla tapa bilərik. A kvadratı, üstə gəlinsin A kvadratı, bərabərdir 2 kök 2-nin kvadratı, yəni 8. 2A kvadratı bərabərdir 8, A kvadratı bərabərdir 4, A da bərabərdir 2. Yəni, bu bərabər yanlıdır da, 45-45 olduğuna görə, deyirik ki, tərəfin kök 2-misi hipotenuzu verir. Hipotenuz 2 kök 2-dirsə, demək tərəf 2 imiş ki, hipotenuz 10 verir. 48-in 8-də 7 hissəsini tapın. 48 vurulsun 8-də 7. Bundan bu gedir. Burada qalır 6. 6 dəfə də 7-nin 42 doğru cavab. Oturacağının sahəsi 4π olan silindirin ox kəsiyi kvadratdır. Gəlin baxaq. Bir dənə silindir çəkək. Təmtaraqlı silindir. Loğa bir silindir çəkək. Və kvadrat olduğuna görə bu formada çəkəcəm biraz. Çünki deyir, ox kəsiyi kvadratdır. Oturacağın sayısı 4π-dir. S oturacaq nədir? Bunun oturacağı çevrə olduğuna görə πr-in kvadratı bərabərdir 4π-yə. 4π-yə. Burdan da r bərabərdir 2. Demək, radiusu 2-dir. Ox kəsiyinin sahəsini tapın. Ox kəsiyi kvadratdır. Ox kəsiyinin sahəsini tapın. Mən ox kəsiyinin, burada bunu mən birləşdirsəm, 40-40 etinə birləşdirək də. Bunu belə yaz birləşdirsəm, ox kəsiyi kvadratdır. Radiusu 2-dir. Düzdür mü? Bura 2-dirsə, bura da 2-dir. Radius təbii ki, bilir ki, budur da. Deməli, bunun tərəfi nə olur? A bərabərdir 4. Və mənə deyir ki, ox kəsiyi kvadrat olduğunu görür. Bu da 4-dür, bu da 4-dür, bu da 4-dür. Bu biri tərəfdə 4-dür. Ox kəsiyinin sahəsi. S də bərabərdir 4-dür. Yəni, A-nın kvadratı. Bu da bərabərdir 16. Aha. Sonra, 10 nömrəli suala baxaq. 10 nömrəli sualı açıq da. Birincinin kvadratı, demək, 4-ün kvadratı 16, kök 3-ün kvadratı 3. Birinci ilə ikincinin hansının 2 misli? 16 kök 3, ikincinin kvadratı. Üstə gələk, sırf bu sualın eynisi yox, rəqəmləri fərqli formada və ixtisar, islah gedən formasının sınağında var idi. Bununla bu gedir. 3 dəfə 16-nın 48, üstə gəlinsin 4, bu da bərabərdir 52. Belə. Sonra 11-ci suala baxaq. Uzunluğu 260 metr olan borunu 2 hissəyə böldülər. Birinci hissənin 24%-i, birinci hissə x olsun, ikinci hissə y olsun.
Birinci hissen 24 faiz. X'in 24 faizi. 0 tam 124 ikiz. İkinci hissen 54 faizi. Bu da olsun 0 tam 154 ikiz. Y. Deyir ki, birinci hissen 24 faizi. İkinci hissenin 54 faizine beraberdir. Bunu her tarafın 100'e vursam. Bunu her tarafın 100'e vursam. 24 ikiz beraberdir. 54 y. Her tarafım bunu 6'ya bölə bilərəm. 6'ya bölsəm olacaq. 6 x bərabərdir. 54'ə 6'ya 9 y. 24'ə 6'ya. 24'ə 6'ya 4. 4 x. 54'ə də 6'ya 9 y. Buradan x bərabərdir. 9 k. Y də bərabərdir. 4 k. Aha. Bizə deyir ki, uzunluğu da 260'dır. Uzunluq da yəni x ilə y-in cəmi. 4 9K üstə gəlinsin 4K bərabərdir 260'a. 13K bərabərdir 260'a. K da bərabərdir deməli nəyə? 20. Bizə deyir böyük hissə. K'nın yerinə 20 yazsam. Bu olur 180. Bu da olur 80. Və böyük hissə də olur 180. Belə. Sonra 13-cü suala baxaq. Təpə nöqtəsinin koordinatlarını tapın. Yəni, M bərabərdir. Mənfi B bölü 2A. Mənfi B olmalıdır 0. A da 2A 6. Bərabərdir 0. N-i də tapmaq üçün aparıb yerinə qoyuram. 3 vurulsun 0, çıxılsın 5. Bu da bərabərdir mənfi 5. Deməli, təpə nöqtəsinin koordinatları olur 0, mənfi 5. M bərabərdir mənfi B bölü 2A. Burada B yoxdur da, B 0-dır. B x-in əmsalıdır. Ona görə getdi 0-a. Və yeni tapmanın iki yolu var. Biri düstur üsuludur. Lap inanmırsınız düstur üsulu ilə də tapıb baxa bilərsiniz. Gəlin düstur üsulu ilə tapaq. Eyni şey olacaq zaten. M bərabərdir 4AC çıxılsın B kvadratı bölünsün 4A. 4AC 4AC 4 dəfə 5-in 20 60 çıxılsın B kvadratı bölünsün 4A. Deməli bizə dəqiqə burada demək 4AC çıxılsın. AC bu mənfidir da. Hə. Bölünsün 4A 12. Bu da bərabərdir mənfi 5. Yəni hər iki halda mənfi 5-dir. Sonra maşın. Maşın birinci saat 60 km yol gedib. 13-cü suala gəlin baxaq. 13. Demək A1. Birinci saat A1-dən deyəcəm. A1 bərabərdir 60'a. Hər sonraki saatdə əvvəlkindən 8 km artıq gedib. A2 bərabərdir 68'ə. Düzdür mü? Bu elə bil ki, bir növ silsilə kimi düşünün da bunu. Deməli, 3-cü saatda, yəni A3 bərabərdir, yenə 8 km artıq gedib, 76. Və mənə deyir ki, maşın 480 km yol gedib. Yəni, bunların hamısının cəmi SN bərabərdir 480. Yol gedibsə neçə saat yolda olub? Yəni, bizdən eyni soruşur. M bərabərdir sualı. M bərabərdir sualı. İndi mən ilk olaraq, deməli, birinci saat var, ikinci saat var. Maşın cəmi 480 km yol gedib. Aha. Deməli. SN 480. Gəlin A-yını tapaq. A-yın bərabərdir. A-1 üstə gəlinsin. D vuraq N-1. Düzdür mü? Burada da D nəyə bərabərdir? D də bərabərdir 8 ədəd. Çünki 8 km artıq gedib. Bu da bərabərdir. Deməli, bərabərdir, bərabərdir. A-1-im 60. Üstə gəlinsin. 8 vurulsun. N-1. Aha, indi S-nin açılışını yazıram. S-n bərabərdir. S-n bərabərdir. Deməli, A1 üstə gəlinsin A-n. Bölü 2 vurulsun N. Bərabərdir 480-də. A1 üstə gəli A-n olmalıydı bu. A-n. Aha, A1 var 60. A-n-im də var. 60 üstə gəlinsin. 8 vurulsun N-1. Deməli, bölünsün 2 vurulsun N. Bərabərdir 480.
Yuxarının hər bir həddini aşağı bölsəm 30 üstə gələ 30 üstə gəlinsin 4 vurulsun m minus 1. Bu da m vuraq. Bərabərdir 480-ə. Deməli m vurulsun 60 atım 30 30 60 üstə gələk 4n çıxılsın 4 bərabərdir 480. Sonra deməli buradan n vurulsun 56 üstə gələk 4n 56 üstə gələk 4n. Mhm. 56 plus 4'in. Bu da bərabərdir 480'a 480'e. Deməli burada ne inirəm? Vuru atsam olacaq. Olacaq. Deməli nə olacaq? 4n'in kvadratı 4n'in kvadratı. Üstə gələk 56n. Çıxılsın 480. Hər tərəfin 4'ə bölsəm. Olacaq n kvadratı. Üstə gəlinsin 14n. Çıxılsın 120 bərabərdir 0. Bunda köklər olur. M1 bərabərdir mənfi 20. N2 də bərabərdir 6'ya. Təbii ki, burada mənfidən söhbət getmədiyinə görə 6 götürəcəm. Yəni, maşın 6 saat yolda olub. İndi gəlin, bunu yoxlayaq görə. Həqiqətən də biz düz fikirləşirikmi? Bu necə yoxlayacaq? Yəni, belə deyim də, A6'da artıq mən saxlayacağım. İndi gəl, A3'üm var. A4'ü tapaq. A4 bərabərdir. 76 üstə gələk 8. 84. Deməli, A4. A4. Deməli, A5 bərabərdir. 84 üstə gələk 8. 92. A6 da bərabərdir. 92 üstə gələk 8. 100. İndi gəl bunları toplayaq görək. Bizə 480-ı verirmi? Verməlidir. Aha. Deməli, 76... 68, 60. Bəli, həqiqətən də 480-ı verir. Yəni, maşın yenə, birinci adı 60 gedib. Hər sonrakı saat əvvəlkinə 8 km artıq gedib üstünə gəlirsən. 480 km yol gedib, cəmi 480 km gedib. Neçə saat yolda olub? 6 saat. Bu da belə. Sonra, gəlin indi bunu silim. Aha, deməli 14-cü suala gəlin baxaq. 14. P 5'den 5, 5 faktoriyaldır. 4'den de 4, 4 faktoriyaldır. Deməli, 5 faktoriyalım nə eləyir? 120. Deməli, çıxılsın. 4 faktoriyal deyir 24. Düzdür mü? Bu da bərabərdir nəyə? 24 çıxılsın 120. Deməli, 6. Bu da 9. 96 düzgün cavabımız olur. Sonra 15. Müstəvidən 7 cm məsafədə yerləşən nöqtədir. Bizim tutaq ki, müstəvimiz olsun, adətən bu formada olur. 7 cm yerləşən, tutaq ki, bura olsun 7 cm. Məsafədə yerləşən nöqtədən bu müstəviyə proyeksiyası 7 cm olan proyeksiyası 7 cm olan mayil çəkir. Bu mayili çəkdim və proyeksiyam budur. Bura 7-dir. Proyeksiyası deyir. Müstəvidən 7 cm məsafədə yerləşən nöqtədə bu müstəviyə proyeksiyası 7 cm olan mail çəkilir. Maili müstəvi ilə əmələ gətirdiyi bucaq. Maili müstəvi ilə əmələ gətirdiyi bucaq 45 dərəcə. Niyə? Çünki bərabəri yanlı düz bucaqlı üç bucaq yaranır burada. Doğru cavabımız olur 45. Deməli. Deməli. Növbəti suala baxaq. Növbəti sualımız olur 16-cı sual. 16-cı sual. Kosinus x-i saxlayıram. Tangens x-i yazıram sinus x bölünsün kosinus x. Düzdür mü? Bu da bərabərdir sinus x-ə. Yəni doğru cavabımız olur sinus x. Sonra loqarifm 2 əsasdan 2. Topluda bu sualın eynisini biz belə deyim, öz şagirdlərimdən 11-ci siniflərimdən işləmişəm. Yadıma gəlir ki, bu sualın oxşarı var. İndi onu tapıb çıxarıb kanalda paylaşacağım. Deməli, 17-ci sualı belə yazacağım. Loqarifma 2 əsasdan x plus 1 düzdür mü? Bərabərdir. 5-i yazacağım. Loqarifma 2 əsasdan 2 əsasdan 32. Çünki 2 əsasdan 32 5-i verir. Çıxılsın. Loqarifma 2 əsasdan 3x minus 1.
Düzdürmə. Birincini olduğu kimi saxlayıram. 2 əsasdan 2 üstə gələk 1. İkinci də fərqdir deyə mən bunu ne eləyəcəm? Laf bunu bel eləməyək gəlin. Yox, bel uzun gedəcək. Bel eləmirəm. Yox, bel eləməyəcəm bunu. Bel eləməyəcəm bunu. Buraya yazım 5. Bunu belə yazacağım. Logarifma buraya uzun gedəcək. 2 əsasdan x üstə gələk 1 plus logarifma deməli 2 əsasdan 3x minus 1 bərabərdir 5-ə. Deməli logarifma cəm dediyi hasıl formasında yaza bilərim. Nisbətdən qaçmaq üçün yəni belə yaza bilərik. 3x minus 1 bərabərdir 5-ə. Bunu deməli x üstə gələk 1 vurulsun 3x çıxılsın 1 bərabərdir 2 üstü 5 32. Deməli 3x'in kvadratı çıxılsın x üstə gələk 3x çıxılsın 1 bərabərdir 32. 3x'in kvadratı üstə gələk 2x 3x'in kvadratı üstə gələk 2x çıxılsın 33 bərabərdir 0. Aha, bu tənliyi də diskriminatla normal olaraq həll edirsiniz. Bir kökü alırır, mənfi 3 tam 1 də vaxt getməsin deyə bir də uzun zad yazmıram. İkinci kökü də olur 3. Təbii ki, burada cavabımız 3 olacaq. Mənfidən söhbət gedə bilməz. Aha, cavabımız olur 3. Sonra 18-ci suala baxaq, gəlin. 18. Deməli, birincini olduğu kimi saxlayıram. Y-in kvadratı plus 2. Aşağıda olur y-in kvadratı minus 3y. İkincidə mənfinin qabağa çıxardıram. Olur 8y minus 10. Aşağıda da mənfinin qabağa çıxardıram. Olur y kvadratı minus 3y. Bərabərdir 0. Təbii ki, məxrəzlər eynidir. Olur y-in kvadratı minus 3y. Yuxarıda y-in kvadratı üstə gələk 2. Çıxılsın 8y. Üstə gələk 10. Bərabərdir 0. Təbii ki, məxrəz 0-da fərqlidir, sürət 0-ə bərabərdir. Y-in kvadratı çıxılsın 8y, üstə gələk 12 bərabərdir 0. Bunun da demək köşkləri olur, y-1 bərabərdir 6. 6. Y-2 bərabərdir olur 2. Həqiqətən də bu ödəyir. İndi bizim görək burada problemli bir şeyimiz yoxdur mu? Deməli, heç bir, ikisini də qoyanda ödəyir də deyəsən. Bir dənə dəqiq baxaq. Görək kökümüzün hər şey. Altını qoyanda məxrəzdədir problem. Əsas, mən məxrəzə baxmalıyam. Məxrəz problemini deyirsə, vəssalam. Yəni, hər şey yaxşıdır. Aha. Altını da qoyanda məxrəzə heç bir problem olmur. İkini də qoyanda, bəli, hər ikisi ödəyir. Doğru cavabımız olur. 6, 2. İndi burada indi bilmirəm də hansını götürüb. Açıq sualdır, yoxsa nədir? Y1 bərabərdir 2. Y2 də bərabərdir 6-ya. Bu da belə. Sonra 19-cu suala baxaq. 19-cu suala baxaq. ABC-də 4 bucaqlısında AB-miz veribdir bizə kök 73. AB olur kök 73. BC olur 5. AD-yə x desəm, C-də olacaq 2x. Bura bir A desəm, deməli 19. Bir dəfə aşağıdakı 3 bucağa görə A kvadratı bərabərdir 73 plus x kvadratı. Bir dəfə də yuxarıda iş bucağa görə. A kvadratı bərabərdir 25 üstə gələk 4x-in kvadratı. Məsələn, A kvadratları bərabərdir deyə, sağ-sola bərabərləşir. Yəni, sol tərəflər bərabərdir deyə, sağ tərəflərin bərabərliyini yazacağım. 73 plus x kvadratı bərabərdir 25 üstə gələk 4x-in kvadratı. 75 deməli. -25 atan bu tərəfə olur. 73 minus 25 48 bərabərdir 3x-in kvadratı. Demə x kvadratı bərabərdir 16, x də bərabərdir 4-ə. Bizə deyir ki, AD-nin uzunluğunu tapın. Elə AD-nin uzunluğunu tapdıqda 4. Doğru cavabımız olur 4. Sonra 20-ci suala baxaq. Düz bucaqlı paralelepipedin həcmin veribdir. Eyni var, hündürlüyü var, tam səthinin sahəsini istəyir. Mən tam səthinin sahəsini tapmaq üçün nə edəcəm? İndi burada çox biraz fəza məsələləri biraz uzun verilib, uzun məsələlər verilib. İndi gəlin bunu biz diqqətlə baxaq, hesab səhvimiz olmasın. Birinci mən həcminə görə belə deyim, həcmi veribdir, eyni var, hündürlüyü var, uzunluğuna gəl tapaq. Biz bilirik ki, paralelepipedin həcmi nədir? Eyni vur, uzun vur, hündürlük. Yəni
A çıxılsın 3. Vurulsun 2. Deməli, eni var, hündürlüyü var. Vurulsun. Vurulsun. Deməli, həcmi 2 A kubu çıx 54 uyğundur. Eni A, hündürlüyü 2. Olarsa tam səthinin sahəsini tapın. Aha. 2 vurulsun. Tutaq ki, hündürlüyü var. Vurulsun, hündürlüyü var. Eni var. Uzunluğu da olsun B deyək. Bərabərdir. 2 A'nın kubu. Çıxılsın 54. A minus 3. Vurulsun 2. Vurulsun B. Bərabərdir. Buradan 2'ni çıxarsam. Olur A kubu minus 18. Yox. 22 dəfə 2'nin 4. 27. Buradan deməli A çıxılsın 3. A çıxılsın 3. Vurulsun 2. Vurulsun B. Bərabərdir. 2 vurulsun A minus 3. A minus 3. Aha. Deməli. A minus 3. Vurulsun A kvadratı. Çıxılsın 3A. Üstə gəl 3A. Üstə gəl 9. Düzdür mü? Burada nə olur? Burada nə olur? Gəlin baxaq. Demək, ikilər gedir. A bərabərdir 3 olan halı üçün. A bərabərdir 3 olan halı üçün. Bunu atıram gedir. Qalır. B bərabərdir. B bərabərdir. A kvadratı. Üstə gəlinsin 3A. Üstə gəlir 9. Burada A bərabərdir 3 ola bilməz. Normal olaraq. Çünki 3 olsa tərəf 0 olur. 3 getdi. Deməli bizim belə deyək. Hündürlüyümüz var. Eni var. Uzunluğumuz olacaq. A kvadrat üstə gəlir 3A plus 9. Mənə də deyir ki tam səthinin sahəsini tapın. Gəlin tam səthinin sahəsini tapaq. Tam səthinin sahəsi. Paralelepipedin tam səthi. Sahəsi. S tam bərabərdir. Deməli 2AB üstə gəlinsin 2BC üstə gəlinsin 2AC'ye. Gəlin bu ölçülərimizi rəhliyək. Deməli biri olur bu. Düzdür mü? Eni budur. Eni budur. Hündürlüyü də budur. Deməli, bərabərdir. Bərabərdir. 2 vurulsun A. Burada çox güman ki, düşünürəm ki, yəni silahlar gedəcək. Çünki, belə deyək da, burada ancaq dəyişənlər rol oynayır. İndi baxaq, axıra qədər görək, indi burada necə olacaq. Deməli, 2 vurulsun A, B. Tutaq ki, bu olsun B. Bu olsun, deməli, A bərabərdir olsun 2. C də bərabər də olsun A minus 3. Deməli 2 vurulsun A, 2 vurulsun B. Deməli A kvadratı üstə gəlinsin 3A üstə gəlir 9. Plus 2 vurulsun B, C. B, A, C, A minus 3. A minus 3. Aha. Vurulsun B, C, A kvadratı üstə gəlinsin 3A üstə gəlir 9. Üstə gəlinsin 2 vurulsun A 2 vurulsun C A minus 3 A minus 3 Bu sualda biraz bilmirəm, nəsə düz deyil. Burada heç mən də baxım. Burada A'dan söhbət gedir. Burada X yazılıb. İndi bilmirəm, bəlkə də X-dən asılı başqa bir dəyişən var. İndi o da artıq problemdir. Bu suala baxaram, bir də görək bu sualda nədir problem. Sual qoyaq, baxarıq buna. Çünki x-dən x böyüklü 3 verir. Burada heç x yoxdur axı 20-ci sualın şərtində. Heç x yoxdur. Nətər x 3-dən böyükdür. Burada a olarsa, a 3-dən böyük olarsa, artıq orada başqa bir məsələlər ortaya çıxır. Yəni, misal biraz, məsələ biraz qarışıqdır. Onu özüm təzədən baxıb deyərəm. Vaxtımız getməsin indi burada. Axırda ola bilsin, bir dənə baxıb deyərəm. Bunu siləyək hələ ki. Deməli, 20-nin sualına davam eləyək. Bura 60-dırsa, bura olur 30. 30, 30. 60-dırsa, təpə bucaqda 120 olmadı. Ona görə bura da olur 60. Deməli, 30, 30, 60. Bu, görsün, təm böləndə. Bucağı yarı böl, həm də bu düz şeydir, hündürlükdür. Onda bərabər yanlıymış. Bu 10-dırsa, bu da 10-dır. 30 əcəb bucaq qarşısında duran kvadrat hipotenuzun yarısıdır. Bu, həm də mediandır. 60-ın qarşısındakı kök 3 üstüdür. Yəni, bura olur 5 kök 3.
Onda burada olur 5 kök 3. Deməli burada S bərabərdir 5 5 tərəflə bu tərəfə çəkilən hündürlüyü hasilinin yarısı. Bu da bərabərdir 25 kök 3. 25 kök 3. Onun nə şeydir? 5 5 25 kök 3. Aha. 5 kök 3 10 kök 3 vurulsun 5 fiqurun sahəsini istəyir. Gözəl. Gözəl. Uzunluğu 22 santimetre olan, gəlin baxaq. Uzunluğu 22 santimetre, uzunluğu eninə 8 santimetre çox olan 3 eyni düz bucaqlı 3 bucaq şəkildə kimi verilmişdir. Eynidirsə bərabərdir. Gəl bunun eninə deyim 2, uzunluğu da olsun x plus 8. Təbii ki, eynidirsə bu yuxarı qalxan düz bucaqlının eni x olacaq. Bura uzunluğu olacaq x plus 8. AB-ni 76 verib. X üstə gələ 8, üstə gəl x, üstə gəlincə x plus 8. Bərabərdir 76. Deməli 3 dənə x üstə gəlinsin 16 bərabərdir 76. 3x bərabərdir 0, 6. X də bərabərdir 20. Bu fiqurun ümumi sahəni istəyir. X 20-dirsə, bura olur 20. Bura da olur 28. Deməli bir dənəsini tapsam, demə S ümumi bir 3 dənə düz bucaqlıdır. 3 vurulsun birinin sahəsi. 20 vurulsun 28. Buradan da alıram nə? 3 vurulsun 20, 60. 3 vurulsun 20, 60. Vurulsun 28, 1680. 1680 doğru cavabımız olur. Uzunluğu eninə 8 santimetre çox dedi. 3 eyni düz bucaq şəkildə kimi verilib. AB-ni 76 yazdıq. X plus 8 üstə gəl. X üstə gəl. X plus 8. 3x 16, 60. X 20. X 20 isə 20, 28. 3 dənə düz bucaqlıdır. Ona görə birin sahəsini tapıb vuracağım 3-ə. Bu da olur mənə doğru cavabım. 1680. Bütün tillərin uzunluqları 24-dür. Tetraedrin 6 dənə tili var da. Bütün tillərin uzunluğu 24-dür. Onda bir dənəsinin uzunluğu olur 4. Şagirdlərin boyunu A ilə işarə etsək. A ilə işarə etsək. Cədvələ əsasən seçilən iki şagirdin birinin boyu 170-dən kiçik olan. Digəri boy 170-dən böyük olan qız olması ehtimalı. Gəlin baxaq. Birinci biz şagirdlərin ümumi sayını tapaq. Deməli 24-cü sual. 3y üstə gələ 2x bərabərdir 20. Sonra 4y üstə gəlinsin 2x bərabərdir 15. Bunu vururam 2-yə. Yuxarı olduğu kimi qalır. Deməli yuxarı olduğu kimi saxlayıram. 3y üstə gəlinsin 2x bərabərdir 20. 8y üstə gələ 2x bərabərdir 30. Yuxarıdan aşağıdan çıxacağım. 5y bərabərdir 10. Y bərabərdir 2. Y 2-dirsə birinci tənlikdə yerinə qoyacağım. 6 üstə gələ 2x bərabərdir 20. 2x bərabərdir 12. Daha doğrusu 14. 2x bərabərdir 14, x də bərabərdir 7. Deməli, x 7-dirsə, bu olur 14, bu olur 7, y 2-dirsə, bu olur 6, bu olur 8. Aha, indi deyir, cədvəli əsasən seçilən 2 şagird. 2 şagird seçilir. Ümumi şagirdlərin sayı 35-dir. Demək, kombinizon 35-dən ikisi seçilir. Biri 170-dən kiçik deyirsə, buradan baxacağım. 170-dən kiçik olan oğlan, oğlanın içindən seçeceğim. Neçə oğlan var? 8 dənədən 1 vurulsun. İndi. Digərində də bizə deyir ki, digəri isə 170-dən böyük, yəni buradan seçeceğim. 170-dən böyük qız olmaz. Bunu da qızın içindən seçeceğim. Kombinizon 14'ten demeli kombinizon 14'ten 1 aha beraberdir. Demek kombinizon 8'den 1 8 eləyir. Kombinizon 8'den 1 eləyir 8. Düzdü mü? Kombinizon 14'ten 1 eləyir 14. İndi gəl 35'ten 2'ni tapaq.
Yok burada bir dakika bir dakika. Ümumi şagirdlərin sayı. 400 da 170'den büyük olan şagirdlərin sayı 20'dir. 170'den kiçik olan şagirdlərin sayı düz yani 35'den 2 az. Yani 35'den 2'ni hesaplayaq. Deməli olacaq 35 vurulsun 34. 1 vurulsun 2. Bundan bu gedir 17. 35 vurulsun 17. Deməli 35 vurulsun 17. Böyük çox ədədlər alındı burada. Bu heç nəyə ixtisar getmədi. Bundan bu gedəcək 7'ye. Burada qalır 5. 35'i 7'ye 5. 14'ü 7'ye 2. Bu da bərabərdir. Olur 85'de 16. Belə. Çox güməncə belə olacaq. Sual dəqiq belədirsə. 25-ci suala baxaq. Sonuncu sualımıza baxaq. Sadə bərabərsizlikdir. Bərabərsini həll edin. Deməli cavabı qoyacağım. Bura cavabı paylaşacağım. 85'de 16 doğru cavabımızdır. Deməli. Bərabərsizliyini həll edin. Demək 5x çıxılsın 10. Üstə gələk 15. Böyükdür 2x minus 2. 5x 2x bu tərəf atıram. 3x böyükdür 10 çıxılsın 15 çıxılsın 2. x böyükdür 10 mənfi 7. X isə böyükdür mənfi 7 bölünsün 3. Doğru cavabımız olacaq. X böyükdür 3 de 7 və yaxud da mənfi 3 de 7 də müsbət sonucluğa və o da daxil deyil. Belə. İnşallah ki, yəni hər misi düzgündür, doğrudur. Ola bilər ki, bəzən bəzi sualda texnik səhvlər falan ola bilər. Yəni çalışdım ki, olmasın tam doğru. Bir dənə bu 20-ci sual qaldı. Ona da baxıb, yəni özüm baxım görüm orada nədir problem. Və qrupda paylaşaram görərsiniz. Uğurlar hər birinizə inşallah növbət həllərdə görüşərik. Salamat qalın.